Yanımda bizlə bərabər gələn Abbas Kərimova qazımıza söz verin. Mən də hər birinizi salamlayıram. Birinci və ikinci Qarabağ döyüşçüsü kimi bütün şəhid valideynləri qarşısında baş əyirəm. Onların qanı yerdə qalmadı. Yəni, vətən varsa şəhid də var. Həmişə sizin yanınızdayız. Yenə də vətən dardı olsa, valla, dayanmadan, evimə getmədən birbaşa gedərəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah sizlərə səbir versin. Allah gözünü versin. Birinci və ikinci vətən müharibəsinin iştirakçısı komandirimiz Baybeş 44 komandirinin qəhrəman komandiri Nazim komandirə söz vermək istəyirəm. Çox sağ olun. Mən də Muğam cəmiyyətini hamısını salamlayıram. Hamısını təbrik edirəm. Bu təbrik Muğam cəmiyyətini yox, bütün Azərbaycanın şəhidləri namusunu bilirik. Bizim üçün şəxsən mənim üçün söz danışmaq çox çətindir. Deyə bilərsiniz ki, yəni baş kəsən, qan tökən, göz yaşı tökə bilməz. Yox, bizim də qəlbimiz var. Babək 44 deyəndə bilin, 92-ci ildə döyüşən oğlanlar 174 şəhid vermişik. Bir başa, bugün 174 şəhid vermişik. Mənim özüm 4 dəfə yaralanmışam. 92-ci ildə mənim 18 yaşım olmuşdu. 92-ci ilə qədər, 92-ci ilə, 30 ilə qədər bilirsiniz ki, Alif baş komandanımız bu döyüşə hazırlaşırdı. Çünki torpağı azad eləsin. Həmin döyüşlərdə, həmin tədbirlərin hamısını özümlə iştirak eləmişəm. Axırıncı döyüşlərdə də olmuşam. Bizim üçün çox çətindir. Mən tədbirlərdə olmuram. Köhnə şəhid, 92-ci il şəhidlərin anaları, indiki şəhidlər gəlib qəbirlərini öpürlər. Ona görə ki, onların qisasını aldılar. Ona görə o şəhid anaları gəlib buyurdu ki, bax, 4 günün şəhidlərinin məzarını öpürlər. Allah bütün şəhidlərə rəhmət eləsin. Allah onların valideynlərə səbir versin. Başarı sormasın. Mən 92-ci ildə döyüşəndə bizim bir komandirimiz bizə orada bir şiir öyrətmişdi ki, yəni bizim rəmzimiz. İzazə bilsəniz o sizə deyərdim, mənim üçün nə qədər çox ağır olsa da. Döyüşlərdə bərkimişəm, bişmişəm. Qorxu nədir, ölüm nədir bilmərəm. Mən ana südünə and içmişəm, vətənin adını ürəyimdən silmərəm. Azadlıq uğrunda qanım tökülsə, məzarım üstündən yollar çəkilsə,